Arıçı Familin şah balı öz keyfiyyətinə və dadına görə kəskin fərqlənir. Təmiz, faydalı və min bir dərdin dərmanı olan bu balı əldə etmək istəyirsinizsə, nömrə ilə əlaqə saxlayın. Çatdırılma pulsuzdur. 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Həmişə olduğu kimi yenə də eksklusiv və mühüm məlumatları diqqətinizə çatdıracağıq. Bugün Azərbaycanın Qarabağ ərazisində öldürülən Qor Martirosyan adlı separatçı əskərlə bağlı şok faktlar üzə çıxıb. Kaliber Telegram kanalının məlumatına görə insident Şuşanın Qaybalı kəndi istiqamətində baş verib. Məlumatda deyilir. Martirosyan güllələnməzdən əvvəl Azərbaycan tərəfi ilə əlaqə saxlamağa çalışıb. O, Azərbaycanın hüquq mühafizə orqanlarına təslim olmaq istəyib. Görünür, onun niyyətindən separatçıların xəbəri olub. Ötən gün təxminən saat 21:20 radələrində ərazidən avtomat səsləri eşidilib. Bundan sonra hadisə yerinə Rusiya sülh məramlıları və təcili tibbi yardım maşınları gəlib. Qeyd olunur ki, Martirosyanın Azərbaycana təslim olmaq istəməsinə səbəb onun əskər yoldaşları tərəfindən dəfələrlə alçaldılması, incidilməsi olub. Separatçı cinayətkar rejimin nümayəndələri deyir ki, bu cür nümayişkəranə qətillər düşmənçilik ideologiyasından imtina etmək istəyən hər bir erməni üçün dərs olmalıdır. Separatçı rejim bu hadisə ilə Azərbaycana təslim olmaq istəyən ermənilərə gözdağı verir. Bildirilir ki, təslim olmağa və ya Azərbaycan vətəndaşlığını qəbul etməyə çalışan hər kəs ya zərərsizləşdiriləcək, ya da Ermənistan Milli Təhlükəsizlik Xidmətinə təhvil veriləcək. Statın sonu. Bu bir daha onu göstərir ki, hazırda Azərbaycanın Qarabağ bölgəsində qalan silahlı separatçılar real təhlükə mənbəyidir. Onlar hətta öz əskərlərinə qarşı da terrorçu fəaliyyətlərini davam etdirirlər. Belə olan halda heç bir kənar qüvvə və ya Rusiya sülh məramları Azərbaycanı hansısa erməni terrorçunu zərərsizləşdirməkdə ittiham edə bilməz. Qarabağda əli silahlı olan hər kəs bizim nəzərimizdə terrorçudur. Onlar ya silahsızlaşdırılmalı, ya da Qarabağdan çıxarılmalıdır. Əks halda Azərbaycan ordusu üçün legitim hədəf olacaqlar. Dəyərli izləyicilər, videolarımızı izləmək üçün kanalımıza abunə ola bilərsiniz. Qarabağ Azərbaycandır. Sağlıqla qalın.